neler düşünürsen neler can bala. Gözlerin dikilip uzak bir yola, kolunda jugut var, elinde səqan. Kimi getirirsen bu an hayala? Ananı, atanı, bacı kardeşi, yoksa ki sevdiğin kızı, sirdaşı. Sənə yastıq olur vətənin daşı, qəlbinə tökülür gözünün yaşı. Qorxmursan ölümdən ya öldürməkdən, çünki vətən eşqi vardır ürəkdən. Yaralı halınla yenə qalmadın əskərə yoldaşa kömək etməkdən. Əgər dili olsa çox şey deyərdi. Akşinim, bu şəkil səni öyərdi. Qanını tökdüyün bu torpaqlarda bugün qanın rəngdə güllər göyərdi. Mühasirədə sən bu şəkildə sən, amma heç qorxun yox, sənə minəhsən. Bu bir anda beynindən çox fikir keçir. Bir əziz lazım ki ona deyəsən. Son anda nə dedin sən yoldaşlara? De kimi tapşırdın oğlum onlara? Dedim mi anacan məni bağışla, vurğunam vətənim bu torpaqlara. İki anam vardı dünyada mənim. Biri sən anamsan, biri vətənim. Sən anam böyüttün, nazımı çektin, amma kömək umur bugün vətənim. Dedim mi haqqını halal et ata, mən verə bilməzdim vətəni yada. Ağlamayın məni sevən insanlar, əbədi qalacaq adım dünyada. Bu şəkil çəkildi 3 saat sonra, əlvida eylədin sən bu həyata. Ölsəm ağlamayın söyləsən də sən, ağlayır susmayır heç ana ata. Həkimim, rəssamım, baş leytinantım. Sizin tək mənim də vardır bir andım. Necə ki sadiqsiz bu vətənə siz, ürəyim döyünməz bircə gün sizsiz. Haqqını halal et əziz akşinim. Sənsiz çox ağırdır keçən hər günüm. Ziniyyət söz veribdir son nəfəsəcən. Şəhidlər əbədi ürək sakinim.